Azərbaycan əsirli Rusiyalı sirk artisti və heyvan təlimçisi Tofiq Axundov 28 noyabr 1941-ci ildə Bakı şəhərində dünyaya göz açmışdır. 1965-ci ildə Dövlət Sirk və Estrada Sənəti Məktəbini bitirmişdir. Həyat yoldaşı Lyudmila Axundova ilə birlikdə rəqs edən Begemotlar proqramı ilə dünyanın 30-dan artıq ölkəsində çıxış etmişdir. 23 dekabr 2001-ci ildə Rusiya Federasiyasının əməkdar artisti fəxri adına layiq görülmüşdür. Tofiq Axundov 17 may 1989-cu ildə Azərbaycan SSR Xalq Artisti adı və 21 mart 2012-ci ildə Rusiya Federasiyasının Xalq Artisti fəxri adlarına layiq görülmüşdür. Thank you.